Real TV-də zəhmətkeşlərin verilişi, fermerin real dostu başladı. Qeyd edim ki, bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi, qısa desək, AKİA-nın dəstəyi ilə təqdim olunur. Əsas mövzuya keçməzdən əvvəl Aqro xəbərləri izləyək. Bakıda Kənd Təsərrüfatı Nazirliyi yanında fəaliyyət göstərən Aqrar Kredit və İnkişaf Agentliyinin təşkilatçılığı ilə 2-ci agrobiznesin inkişafı forumu keçirilib. Tədbirdə Kənd Təsərrüfatı və İqtisadiyyat Nazirliklərinin, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin rəhbər şəxsləri, hər iki nazirliyin tabeli qurumlarının, Mərkəzi Bankın, Azərbaycan Banklar Assosiasiyasının, ölkədə fəaliyyət göstərən bankların, həmçinin yerli və beynəlxalq təşkilatların nümayəndələri iştirak ediblər. Artıq 2-ci ildir təşkil olunan forumun keçirilməsində əsas məqsəd ölkədə aqrobiznes inkişafında rolu olan tərəfləri bir araya gətirməklə beynəlxalq və yerli təcrübəni, mövcud vəziyyəti, imkanları, o cümlədən aqrobiznesə maliyyə dəstəyi və dövlət güzəştlərindən daha çox fermer sahibkarın faydalanması üçün lazım olan addımları müzakirə etməkdir. Çıxışlardan sonra aqrobiznes inkişafı forumu öz işinə panel sessiyalarla davam etdirib. Panellərdə aqrar sahənin investisiya imkanları və yeni çağırışlar, aqrar biznes sektorunda inkişaf dinamikasının müəyyənləşdirilməsi, mövcud potensialın qiymətləndirilməsi, investisiya perspektivləri, bu istiqamətdə qabaqcıl təcrübələr, aqrar sahəyə innovativ yanaşmaların tətbiqi yolu ilə dövlət və özəl sektorun birgə kapital investisiyası imkanları, o cümlədən dəyər və təchizat zənciri iştirakçıları ilə mövcud tərəfdaşlığın daha da inkişaf etdirilməsi məsələləri barədə müzakirələr aparılıb. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin təşkilatçılığı ilə Ağdaş rayonunda bu ilin ilk Aqrar İnnovasiya Festivalı keçirilib. Ağdaş Yem Fabrikinin ərazisində keçirilən festivalda Mərkəzi Aran İqtisadi rayonunun və ətraf bölgələrin fermerləri iştirak ediblər. Festivalda Kənd Təsərrüfatı Nazirliyinin ondan çox tabeli qurum eləcə də 50-dən çox yerli və xarici şirkət iştirak edib. Festivalda Kənd Təsərrüfatı təyinatlı müxtəlif pilotsuz uçuş aparatları, innovativ suvarma texnologiyaları, alternativ enerji mənbələri, Pambıq əkinində tətbiq olunan yeni texnologiyalar, müasir texnologiyalar əsasında əldə olunmuş əkin materialları, bitki mühafizə vasitələri, yeni üsullarla yetişdirilmiş meyvə və tərəvəz nümunələri, yüksək qidallıq göstəricilərinə malik yem bitkiləri, eləcə də bitki toxumu nümunələrinin nümayişi həyata keçirilib. Tədbirdə həmçinin məhsuldarlığın artırılmasında əhəmiyyətli rol oynayan müxtəlif gübrə və pestisidlər, texnika və aqreqatlar nümayiş olunub, qabaqcıl kənd təsərrüfatı təcrübələri barədə təlimlər, kənd təsərrüfatının inkişafına hədəflənən prioritet istiqamətlər üzrə məlumat sessiyaları keçirilib. Festivalda heyvandarlıq sahəsinə aid innovativ yeniliklər də sərgilənib. Süni mayalandırma mərkəzi tərəfindən süni mayalandırma və embrion köçürülməsi yolu ilə doğulan mələzlər nümayiş edilib. Fermerin real dostuna baxırsınız. Əziz fermerlər, əziz tamaşaçılar, ekranlara yaxın əyləşin. Bugün daha çox subsidiyalar, eyni zamanda subsidiyaların verilməsində vacib məqamlardan, mərhələlərdən biri olan monitorinqlərdən danışacağıq. Bilirsiniz ki, ilin sonunda, yəni dekabrın sonunda payızlıq əkinlərə görə bəyan müddəti başa çatdı və artıq bax növbəti yaşadığımız aylar ərzində həmin o payızlıq əkin bəyanlarına əsasən müraciət edən fermerlərin subsidiyaları ödəniləcək. Bax, bu proses nə yerdədir, ödənişlə bağlı hansı mərhələlər artıq geridə qalıb və qarşıda bizi və sizi nələr gözləyir? Bu haqda danışmaq üçün Aqrar Kredit və İnkişaf Agentliyinin Dövlət Dəstəyi Şöbəsinin müdürü Rəşad Fəttahov buradadır. Rəşad müəllim, salamlayıram sizi. Fermerlərin görüşünə xoş gəlmişsiniz. Çox sağ olun, Ruslan müəllim. Dəvətiniz üçün minnətdarlığımı bildirirəm. Mən də sizi və dəyərli fermerlərimizi salamlayıram. Rəşad müəllim, elə girişdə qeyd elədiyim kimi payızlıq əkin bəyanları başa çatdı ötən ilin sonunda. Maraqlıdır. Bax, indi artıq növbəti ilin 2023-cü ilin bir ayını da geridə qoymuşuq. Hazırda vəziyyət nə yerdədir və subsidiyaların ödənilməsi nə vaxta planlaşdırılır? Sualınıza görə minnətdarlığımı bildirirəm, Ruslan müəllim. Bildiyimiz kimi artıq payızlıq əkinlərin bəyan dövrü bitmişdir. Payızlıq əkinlərin bəyan dövrü 1 sentyabr 30 dekabr aralığında olur, bunu qeyd etmək istəyirəm. Bəli. Artıq monitoring işləri başlamışdır. Monitoring əkin sahələrinin monitoring aparılması davam edir. Bəlli bir risk meyarları üzrə bu monitoringlər aparılır. Monitor nəticələri uğurlu olmuş fermerləri subsidiya ödənişləri qısa zamanda həmən icra olunur. Amma bundan başqa digər faktorlar da var ki, onlar da nəzərə alınmalıdır. Hansı faktorlardır? Bunlar qeyd edəyək,
deməli, torpaq sənədləri, ilk başta torpaq sənədləri qaydasında olmalıdır, təsdiq edilmiş olmalıdır. Torpaq analiz predmeti olan əkin sahələri, torpaq analizi, agrokimyəvi analizi verməlidirlər. Daha sonra sığorta predmeti olan bəlli bir bitkilər var ki, onların sığorta müqaviləsi imzalanmalıdır. Bunlar yəni mütləq şərtlərdir. Bəli. Əgər torpaq analiz predmeti olan sahədir isə, mütləq agrokimyəvi analiz verməlidir. Əgər sığorta predmetidirsə, həmin əkin olan bitki, əkilən bitki, o sığorta müqaviləsi bağlanmalıdır və sığorta haqqı Aqrar Sığorta Fonduna ödənilməlidir. Və dediyimiz kimi, monitoring nəticəsi uğurlu olmalıdır. Bu şərtlər qaydasındadırsa, bu kriteriyalara cavab verirsə, həmin fermerlərin bəyanları ödənişlərini alırlar. Mən burada sənədlərə toxunmaq istəyirəm. Təbii ki, çıxarış sənədi olan fermerlərin subsidiya ödənişi daha qısa zamanda və sürətli ödənilir. Bunun da səbəbi odur ki, çıxarış sənədlərinin məlumatları daşınmaz əmlakın dövlət reyestrindən qısa zamanda, sürətli şəkildə bütün detalları ilə bizim Kənd Təsərrüfat Nazirliyinin proqramına, Elektron Kənd Təsərrüfat İnformasiya Sistemi proqramına inteqrasiya olunur. Və inteqrasiya olunmuş məlumatları biz çox asanlıqla və qısa zaman çərçivəsində yoxlanır. Analiz edirsiniz, baxırsınız. Bəli, bəli, analiz olunur, yoxlanılır. Və proses daha tez başa çatır. Bəli. Ona görə də biz həm media vasitəsilə, həm də Dövlət Aqrar İnkişaf Mərkəzləri vasitəsilə hər zaman fermerlərin nəzərinə çatdırırıq ki, torpaq sənədlərini mütləq şəkildə çıxarış sənədi ilə əvəz eləsinlər. 2025-ci ilə qədər bütün torpaq sənədləri çıxarış sənədi ilə əvəz olunmalıdır. Artıq 2025-ci ildən etibarən subsidiya ödənişləri də məhz çıxarış sənədləri əsasında icra ediləcəkdir. Yalnız çıxarış sənədləri. Bunu qeyd eləyək, fermerlər çox üçün önəmlidir. Fermerlər bunu diqqətini çatdırırıq. Amma 2025-ci ili gözləməyə ehtiyac yoxdur, Rəşad müəllim. Yəni günü bu gün müraciət eləyə bilərlər müvafiq quruma və öz sənədlərini çıxarışla əvəzləməli nəmələrini elə siz özünüz də məsləhət görürsünüz. Bəli, bəli. Onu da qeyd edək ki, əkin sahələrimizdə payızlı taxılların azot gübrəsi ilə yemlənmə prosesi davam edir və təbii ki, gübrələnmə prosesinin keyfiyyəti, prosesində keyfiyyət və vaxt çox önəmlidir. Ona görə də biz payızlıq əkin bəyanlarının ödənilməsini məhz yemlənmə, gübrələnmə vaxtının başladığı dövrdə icrasına planlaşdırmışıq. Təxminən bu fevral ayının ortalarına təsadüf eləyir. Bəli, bəli. Payızlıq əkin bəyanlarının ödənilməsi, subsidiya ödənilməsinin icrası mart sonuna doğru tamamlanması. Mart ayının sonuna qədər yekunlaşacaq. Bəli. Niyə mart sonuna doğru? Çünki burada monitoringi, əkin sahələrinin monitoringinin bitməsini gözləməliyik. Ayrıca fermerlər var ki, onlar torpaq analiz predmeti olan sahələri, torpaq agrokimyəvi analiz elətdirməyiblər. Biz bununla bağlı fermerlərə məlumat da veririk, daimlər vasitəsilə, media vasitəsilə. Mütləq şəkildə, əgər subsidiya almaq istəyirsə fermer, onun əkin sahəsi agrokimyəvi analiz predmetidirsə, torpaq analiz predmetidirsə, o mütləq şəkildə agrokimyəvi analiz verməlidir. Bu bunları şərtlər eləməyənlər təəssüf ki, subsidiya əldə eləyə bilməyəcəklər. Bunu da qeyd eləyək. Bir məna aldı. Aydındır. Rəşad müəllim, bəs yazlıq əkin bəyanları haqqında istəyərdim məlumat verək. Fevral ayının birindən etibarən yazlıq həm də çox illik, səhv eləmirəmsə, əkmələrlə bağlı tam may ayının sonuna qədər, tam dəqiq siz deyərsiniz, yazlıq əkinlər və çox illik əkinlərə görə artıq bəyan müddəti də start verdi, başlanmışdı dünəndən etibarən, 1 fevral tarixindən. Bax, fermerlər nələrə diqqət eləməlidir? 1 fevral 31 may tarixi yazlıq əkinlərin və çox illiklərin bəyan dövrüdür. Fermerlər eyni şəkildə payızlı əkinlərdə olduğu kimi burada da agrokimyəvi analizi diqqət etməlidirlər. Torpaq analizi predmeti olan sahələr agrokimyəvi analizi testinə keçməlidir. Ondan sonra sığorta predmeti olan bitkilər sığortalanmalıdır. Bəyanlarını mütləq şəkildə verməlidirlər, mayın 31-nə kimi. Ondan sonra subsidiya müraciətlərini formalaşdırmalıdırlar. Bunlar tamamlandıqdan sonra, təbii ki, 31 may müddətinə qədər bu proseslər tamamlanır. Bundan sonra artıq yenidən yazılı əkinlərlə bağlı monitorinqlər başlayacaq. Həmin monitorinqlər tamamlandıqdan sonra bəyanların yoxlanışı, analizi, təhlili aparılacaq. Eyni qaydadan monitorinqlər. Bəli, bəli. Və hər bir şərtə cavab verən bəyanların ödənişi icra ediləcəkdir. Çox gözəl. Rəşad müəllim, məhsul subsidiyasından bağlı vəziyyət nə yerdədir? Ödənişlər nə vaxt olacaq? Fermerlər
Əminəm ki, bu sualı da istəyərdilər ki, cavablandırasınız. Bildiyimiz kimi, məhsul subsidiyası iki periodda ödənilir. Dekabrın 15-nə qədər qəbzləri olub sistemə işləmiş fermerlərin bəyanları varsa əgər, təbii ki, dekabrın sonuna doğru ödənişlər icra olundu artıq. Hətta onu da qeyd edirik ki, məhsul subsidiyasında pambıq, tütün, şəkər çunduru var. Bunlarda böyük ağırlıq pambığın üzərinə düşür və pambığın da demək olar ki, il sonu, 2022-nin dekabr sonu 95% ödəniş icra edildi. Tam ödənməməsinin səbəbi il sonuna doğru havaların sərt şaxtalı, qarlı keçməsidir ki, fermerlər öz məhsullarını tədarikçilərə vaxtında verə bilmədilər, orada çətinlik çəkdilər. Artıq hal-hazırda demək olar ki, tamamlanır məhsulların təhvili tədarikçilərə. Təbii ki, dekabrın 15-dən sonra fevralın 28-nə qədər məhsul təhvili davam edir. Məhsul təhvilini vermiş fermerlərə qaydalara görə subsidiya ödənişi ikinci rübün sonuna qədər icra edilir. Təxminən hansı aylardan söhbət gedir? Yəni, iyun ayına qədər. Təbii ki, yenə də yoxlamalar həyata keçirilir. Hal-hazırda yeni məhsul təhvil verən fermerlərin yoxlanışı davam edir, qəbzlərin yoxlanışı davam edir. Biz tədarikçilərdən məhsul təhvili ilə bağlı məlumatlar əldə edirik. Həmin məlumatlar sorğulanaraq, təhlillər, analizlər aparılır bizim tərəfimizdən, qəbzlər yoxlanılır. Biz keçən il məhsul subsidiyası ödəyəndə bəyanı olmayan fermerlərə qarşılaşdıq. Biz bunu dəfələrlə qeyd etmişik, yenə də qeyd etmişik. Yəni də xatırlatmaqda fayda var. Bəli, bəyanı olmayan fermerə heç bir məhsul subsidiya ödənişi olmayacaqdır. Yəni, əkin bəyanını mütləq eləməlidir. Düşünməsin ki, bu məhsul subsidiyasıdır, düzdürmü? Əlbəttə, əlbəttə. Yazlıq dövrü başlanıb, az öncə qeyd etdiyimiz kimi, mayın 31-nə qədər vaxtları var, əkin bəyanlarını versinlər və bəyanı olmayan fermerə subsidiya ödənişi icra edilmir. Hal-hazırda da ikinci periodun yeni məhsul təhvil verən bəyanlar yoxlanılır, qəbzlər yoxlanılır. Hər şey qaydasındadırsa, təbii ki, burada biz nələrə baxırıq? Qəbizləri yoxladığıda faktiki çəki, kondisi çəkisi, nəmli izibildiyi göstəricilər var ki, onları yoxluyuruq. Fermerin, tədarikçinin məlumatları doğru şəkildə işlənib-işlənməyib, həmin rekvizitləri yoxluyuruq. Hər şey qaydasındadırsa, biz ödənişləri problemsiz şəkildə qısa zamanda icra edirik. İşlərinizdə uğurlar arzulayıram. Minnətdaram, çox sağ olun dəvətinizə görə. Akyanın Dövlət Dəstəyi Şöbəsi müdürü Rəşad Fəttahovla biz subsidiyalarla bağlı danışdıq. İstər əkin subsidiyası, istər məhsul subsidiyası və subsidiyaların ən qısa, ən yaxın aylarda nə vaxt verilməsi ilə bağlı əminəm ki, inanıram ki, suallarınıza cavab tapdınız, dəyərli fermerlər. Amma digər qonaqla monitorinqlərdən danışacaq. Çox qısa fasilə sonra buradayıq. Bəli, fermerin real dostuna baxırsınız, Real TV-dəsiniz və bu verilişimizdə subsidiyaları eyni zamanda monitorinqlərlə bağlı danışırıq. Biraz əvvəl də qeyd elədim ki, növbəti qonağımla monitorinqlər nədir? Ümumiyyətlə, aqrar sahədə monitorinqlərin aparılması nə üçün lazımdır? Bunun məqsədi nədir? Hansı formaları var? Bax, bu məsələlərlə bağlı danışmaq üçün Aqrar Kredit və İnkişaf Agentliyinin Nəzarət və Qiymətləndirmə Şöbəsinin müdiri Təhmin Əskərov bizimlə bərabərdir. Təhmin müəllim, sizi də salamlayıram. Fermerlərin görüşünə xoş gəlmişsiniz. Təşəkkür edirəm, Rüstəm müəllim, dəvətiniz üçün həm sizə, həm kanal rəhbərliyinə, eyni zamanda verilişin hazırlanmasında və zəhmət olan, ərsə gəlməsində zəhmət olan hər kəsə minnətdarlığımı bildirirəm. Fürsətdən istifadə edib də fermerlərimizə bu il bol ruzu bərəkət il olmasını arzulayıram. Təşəkkür edirəm. Təhmin müəllim, başlayaq əvvəl ondan ki, bax, AKİA, yəni Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən aparılan bu monitorinqlərin hüquqi əsası və keçirilmə məqsədi nədən ibarətdir? Dünyada böyük bir tendensiya gedir və inkişaf baxımından kənd təsərrüfatında mütəmadi olaraq irəliləyişlər var. Yeni üsullar, yeni vasitələr. Məqsəd odur, az sahədə çox məhsul əldə eləmək və yaxud da ki, bir heyvandan daha çox süd, daha çox ət əldə eləmək. Bu üsul vasitələrlə də belə mən inanıram ki, verilişin böyük əhəmiyyəti var fermerlərin tanış olması üçün. Təşəkkür edirəm. Bu sahəyə dövlət xeyli miqdarda subsidiya, yəni əvəzsiz, elektron kəsafat informasiya sisteminə daxil olan bəyanlar üzrə və
əkinçilik sahəsində əkin subsidiyası, məhsul subsidiyası və toxum tinc subsidiyası, heyvandarlıqda isə heyvan subsidiyası, yəni buzova görülən verilən subsidiya və barama üzrə verilən subsidiyalar aiddir. Yəni ki, cəmi 5 subsidiya növü var ki, hal-hazırda fermerlərimiz bundan yararlanırlar. Bəli, eyni zamanda kənd təsərrüfatı təyinatı kreditlər verilir. Bura heyvandarlığın inkişafı, quşçuluğun, üzümçülüyün və s. yəni sırf kənd təsərrüfatı təyinatı kreditlərdir ki, bunların da yəni digər verilişlərinizə məlumat verilib ətrafı, yəni üzərindən çox durmaq istəmirəm. 7 və 12%-lıq bu kreditlərimiz var. Daha sonra texnikaların alınması üçün həm güzəştlər verilir subsidiya formasında, həm güzəşt şərtlərindən kreditlər. Eyni zamanda damazlıq heyvanlarla bağlı 60%-ni dövlət ödəyir, texnikalarda isə 40%-ni dövlət ödəyir. Bütün bu belə deyək də vəsaitin verilməsindən sonra qarşıda duran məqsəd olur. Bu vəsaitdən səmərəli və faydalı təyinatına uyğun istifadə olunmasına yəni, nəzarət. Bəli, nəzarət. Həmin bu arada artıq digər funksiyası Aqrar Kredit İnkişaf Agentliyinin digər funksiyası işə düşür. Monitorinq və nəzarət funksiyası və qiymətləndirmə. Ümumiyyətlə monitorinqin hüquqi əsasını təşkil eləyir 2019-cu il 27 iyun tarixli 159 nömrəli fərmanla təsdiq olunmuş qaydalar. Kənd təsərrüfatı məhsullar istehsalının subsidiyalaşması qaydası. Həmin o qaydaların 5-ci bəndinə əsasən bu subsidiyalar üzrə monitorinqlər aparılır. Eyni zamanda bu bayaq qeyd etdiyim o kreditlərlə bağlı isə 2018-ci il 19 dekabr tarixi 4-sonuncu nömrəli fərmanla təsdiq olunmuş Aqrar Kredit və İnkişaf Agentliyinin vəsaitinə istifadə qaydası 7-ci maddəsi. Bəli. Bu bəndlər üzrə monitorinqlərimiz həyata keçirilir. Hüquq əsası bunlardır. Yaxşı, bəs bax bu keçirilən monitorinqlərin bir hansısa bir forması var mı? Yəni növləri var mı ki, hansı ardıcıllıqla hansı formada həyata keçirilir, maraqlıdır. Kreditlər verilərkən müvəkkil kredit təşkilatları vasitəsilə verilir. Qaydalara görə, bayaq qeyd elədim, 4-sonuncu nömrəli fərmana təsdiq olunmuş qaydaya görə, hər rüb bütün müvəkkil kredit təşkilatları seçmə üsulundan monitorinqlər aparıb hesabat verirlər. Bundan əlavə də seçmə üsulundan Aqrar Kredit İnkişaf Agentliyinin özü də dövrü olaraq, yəni rüblük, aylıq monitorinq cədvəli var, seçmə üsulundan həyata keçirir bunu. Subsidiyalar sahəsində isə 159 nömrəli fərmanla təsdiq olunmuş qaydalara əsasən 3 forması müəyyənləşdirilib. Bunlar çarpaz monitorinqlər, yerüstü monitorinq və yerində monitorinqdir. Nə deməkdir bunlar? Çarpaz monitorinqlərin məqsədi əsasən bu elektron kənd təsərrüfatı informasiya sisteminə daxil olunmuş məlumatların reallıqla uyğunluğu. Yəni sənəd doğrudurmu? Yəni ola bilər saxta sənəd ola bilər. Birinci bu doğruluğu yoxlanır. İkinci məsələ bu sənəddə doğrudursa təyinat, məqsədi istifadə növünün uyğun olub-olmaması. Yəni, əkin subsidiyası bilinir ki, həmin qaydalarda göstərilir ki, verilir əkin və çoxillik əkmələr altında olan torpaqlarda aparılan əkinlərə görə verilir. Bəli. Və bir də ki, bu sənədlərlə sənədi daxil edilən şəxs arasında hər hansı hüquqi bağlılıq var mı, mülkiyyətindədirmi, istifadəsindədirmi, bu şəxsə aid olduğunu təsdiq edən bir hüquqi bir bağlılıq olmalıdır. Yəni, icarəyə götürüb. Bəli, icarə istifadə üzrə. Sənədlərin əsaslandırılmalıdır. Bəli, sənədlərin özünün əksini tapmalıdır. İkinci məsələ yerüstü müşahidədir. Yerüstü müşahidə peş və digər texniki vasitələrlə peş vasitəsindən yoxlanmasıdır. Ki, daxil olunan məlumat əsasında həmin qeyd olunan ərazidə əkin aparılıb yoxsa yox. Bu, ümumi əhatə edir. Çünki peşdən əkinin ümumi aparılıb-aparılmadığını bilmək olur. Bəli. Və yerində müşahidədə artıq dəqiq müəyyənləşdirmək üçün ki, həmin bitki, məsələn, alma bəyan olunubsa, yerində baxarkən bilinir o. Ki, fərqli bitki, bitkidir, həqiqətən almadımı, armuddumu, bunu müəyyən edilmək üçün yerində müşahidə aparılmalıdır. Bunun üçün deyək ki, sizin əməkdaşlarınız rayonlara izam olunurlar və ərazilərə konkret bilavasitə baxırlar, düzdürmü? Bəli, burada bir məqam var. Çünki o qaydalarda qeyd olunur ki, Dövlət Aqrar İnkişaf Mərkəzi mütəxəssislərinin nəzarət və qiymətləndirmə tədbirləri. Bunun birinci mərhələsini əsasən Dövlət Aqrar İnkişaf Mərkəzləri rayonlar üzrə, yəni, onların mütəxəssisləri, bəli, daimləri mütəxəssislərə aparırlar. Təkrar müraciət olarsa, belə deyək, əgər nəticə neqativdirsə, 15 gün ərzində vətəndaşın şikayət vermək hüququ var. Bəli, həmin o 15 gün ərzində şikayət verdikdən sonra əsasən bu monitorinqi biz aparırıq. Və bir də bizim özümüzün bunlardan müstəqil olaraq apardığımız seçim üstündə monitorinqlərimiz olur. Əsasən üstünlüyü verir çoxillik əkmələr və bir dəfəlik subsidiyalarla bağlı monitorinqin aparılmasına. Çünki orada biraz subsidiya məbləği böyükdür, risk böyükdür. Onu əsasən Aqrar Kredit İnkişaf Agentliyi mütəxəssislər aparırlar. Ümumiyyətlə, bayaq kreditləri dedik, yəni cəriməsi odur ki, vəsait geri çəkilir, artıq orada aradakı faiz artır. O cəzası odur. Subsidiyalarda isə orada 5-ci bənddə 5-1, 1-2 və digər bəndlərdə göstərilir. Əgər bəyan elədiyi məbləğ ilə, monitorinq əsasında müəyyən olmuş məbləğ arasındakı fərq 5%-dən yuxarı deyilsə,
bir dəfə verilişdə olanda bunu izah eləmişdi, bəli misallarla. Yəni, məbləğ 5%-dən yuxarı, məsələn, 1000 manatlıq bəyan eləyib. Bəli. Əgər gəldi, məsələn, 960 manatlıq bəyan çıxdı. Yəni, sahə ölçüldü, müəyyən olundu ki, məsələn, 960 manat ala bilər. Bu halda müəyyən olmuş məbləğ, məsələn, 960 ödənəcək, 1000 manat yox. Bəli. Əgər bəyan 1000 manatsa, müəyyən olundu ki, 800 manatlıq yerində bəyan var. 5%-dən yuxarı, 20%-dən aşağı. Fərq, burada 20%-ə qədərdir. Əgər 850 manatdırsa, bu halda 850 manatın 30% çıxılır. Orada yerdə 600 manata qədər bir məbləğ alır. Cərimə olaraq çıxılır. Bəli, cərimə olaraq çıxılır. Əgər məbləğ 20%-50% arasıdırsa, məsəl üçün 750 manatdırsa, bu halda 25% keçdiyinə görə, cari il həmən bəyan üzrə ödəniş olunmur. Əgər fərq, ümumiyyətlə olunmur. Bəli, həmən bəyana görə olunmur. Həmən bəyana görə. Əgər adam 10 dənə bəyanı var, bir bəyanda problem varsa, həmən bəyana olunmur ödəniş. Əgər 50%-dən yuxarıdırsa, məsəl üçün 1000 manat bəyan edib, məyən oldu ki, məsəl üçün 450 manat, 400 manatdır. Bu halda həmin bəyan üzrə, yenə deyirəm, bunu fermerlər də dəqiq şey eləsinlər, həmin bəyan üzrə həm cari il, həm növbəti il ödənməyəcək. Bu qaydalardan əlavə də inzibat xətalar məcəlləsinin 411-2-ci maddəsində bu yanlış daxil olmuş bəyana görə ödənilən vəsaitə görə və ödənmiş vəsaitin təyinatı üzrə istifadə olunmamasına görə cəza var. Orada isə göstərilir ki, xəbərdarlıq olunur və yaxud da ki, vurulmuş ziyan, əldə elədiyi gəlir var. Məsələn, yanlış bəyan verib, 1000 manat ödənib, monitorinq olunur ki, yerində əkin yoxdur. 1000 manat ödənib. Bu halda qeyd olunur, xəbərdarlıq edilir və ya 2000-dən 4000-ə qədər cərimə. Monitorinq prosesi gedir, davam edir. Hal-hazırda iş görürsüz. Payızlıq əkinlərlə bağlı əvvəlki qonağımızla danışdıq. Bəyanlar bitib və sizin işiniz başlayıb. Bu proses təxminən nə vaxta bitəcək? Təqribi bir müddət olaraq və gözləntilər, təbii ki, subsidiyaların ödənişi ilə bağlı nələr deyə bilərsiniz? Bir dəfəli əkinlərlə bağlı fermerlər daha çox maraqlanır. Hal-hazırda bizim yəni, müəyyən elədiyimiz 200-ün üzərində bir bəyan sayı var idi. Hal-hazırda onların və minə yaxın da bir fərdi monitorinqlər həyata keçirilir. Yəni, birilli əkmələr, payızda bəyan olunmuş, arpa da, yonca da, bunların monitorinqi həyata keçirilir. Bir ay ərzində inşallah yekunlaşdırmağı planlaşdırırıq. Ardından da subsidiya şöbəsində, yəni dövlət dəstəyi şöbəsində məlumatlar ötürüləcək, uyğun olanlara ödəniş olunacaq. Yəni, bir ay ərzində biz bitirəcəyik inşallah. Təşəkkür edirəm. Sizə çətin işinizdə uğurlar arzulayıram, Təhmin müəllim. Minnətdaram ki, gəldiniz. Çox sağ olun, minnətdaram. Təşəkkür. Subsidiyalar, aqrar kreditlərlə bağlı hər verilişimizdə demək olar ki, məlumatları sizə çatdırırıq. Gələn həftədə elə eyni gündə, eyni saatda Fermerin Real Dostunda, Real TV-də görüşəcəyik. Hələlik.